Bugün akşam radələrində Qax-Şəki magistral yolunun 3-cü kilometrliyində Qax rayonu ərazisində baş vermiş qəza nəticəsində isə 5 nəfər xəsarət alıb. Qax rayon Qıpçaq kənd sakini Nəbili Orxan İlqaroğlunun idarə etdiyi 10BL-049 dövlət nömrə nişanlı VAZ-21-099 markalı avtomobil, Şəki sakini Nəbiyev Cəfər Əsabəlioğlunun idarə etdiyi 10TO-335 dövlət nömrə nişanlı Mitsubishi Pajero markalı avtomobillə toqquşub. Hadisə zamanı VAZ-21-099 markalı avtomobilin sürücüsü və avtomobildə olan 4 sərnişin xəsarət alıb. Yaralılar dərhal Qax rayon təcili təxirə salınmaz tibbi yardım stansiyasına çatdırılıb. Mitsubishi Pajero markalı avtomobilin sürücüsünə isə hadisə yerində ilkin yardım göstərilib. Hadisəyə ilkin səbəb kimi VAZ-21-099 markalı avtomobilin yolun digər hərəkət zolağına çıxması göstərilir. Hadisə ilə əlaqədar Qax rayonu Dövlət Yol Polisi bölməsində araşdırma aparılır. Qəzanın dəqiq baş vermə səbəbləri aparılacaq araşdırmalardan sonra bəlli olacaq. Sağ dirsək nahiyəsinin əzilmiş-cızılmış yarası diagnozu ilə daxil olmuşdur. Xəstəyə ilkin tibbi yardım göstərilmişdir. Hal-hazırda şöbədə yerləşdirilmişdir. Vəziyyəti orta ağır qiymətləndirilir. İkinci xəstə İbrahimli Əfqan Nisullah oğlu 92-ci il təvəllüdlü kəllərin küt travması diagnozu ilə daxil olmuşdur. Vəziyyəti orta ağır qiymətləndirilir. Yardım göstərilir, nəzarət altında saxlanılır. Üçüncü xəstə eyni maşında olan Nəbili Orxan İlqaroğlu, 93-cü il təvəllüdlü sağ ayağın bayır topuğunun sınığı, sağ əlin əzilməsi, başın təpə nahiyəsinin əzilmiş-cırılmış yarası diagnozu ilə daxil olmuşdur. Xəstəyə ilkin tibbi yardım göstərilmişdir, nəzarət altında saxlanılır.